Xoş gördük. Növbəti evimiz 3 otaqdan ibarət. Mətbəx studiya tipli 3 otağa. Bax gözəl mətbəxində pəncərəsi var. Qonaq otağıdır. Yeri gəlsə ayırmaq da mümkündür. Satılır. Bax bu gördüyünüz ev satılır. Yəni sanuzelinə baxaq. Bütün aksesuarlar təchiz olunub. Şurqasında tutmuş radiatorlarına kimi də asılıb. Pəncərələrin qarşısında bax görürsünüz yataq otağında açıqdır. Dəmir barmaqlıqlarına kimi də vurulub. Yəni burada deyəsən pəncərənin qarşısı bağlıdır. Yox, yeri var, məsafəsi var. Otaqları bir-birindən də göstərdik. İki dənə yataq otağı bax buranı göstərdik. Sanuzelini, qonaq otağı, mətbəxlə birgə. Gəlin keçək həyəti ilə də tanış olaq. 56 min manata Masazır qəsəbəsi 6 nömrəli məktəbə yaxın məsafədə yerləşir. Evin konucu, çorlu polu, zirzəmidəki qupquru. Gəlin baxın zirzəmisinə. Bəli, qupquru zirzəmisi də var. Burada kombisi, kombisi antenli qutusu da yığılıb. Hazırda sayğazanın da, bax suyun sayğazı, qazın, işığın hər bir şey qaydasındadır, paket kupçadır. Belə, evimiz bu qədər. Maraqlanmaq istəyənlər buyursunlar, zəng etsinlər. 56 min manata Kopçalı məktəbə yaxın Masazır qəsəbəsində. Təşəkkürlər.